Salam əziz yoldaşlar, sabahınız xeyir olsun. Deməli, mən ayın 15-də hazırladığım sınaq vardı. Tənliq qurmaqla məsələ həlli. Həmin sınağın həllini sizlərlə paylaşmaq istəyirəm. Gəlin, bir-bir suallara baxaq. Mən telefonda eləyə bilmədim. Çünki telefonda çox xırdadır hərflər, gözüm görmür. Və mən çətinlik çəkirəm. Ona görə də orada lövhədə eləyəcəm, sualları isə oxuyacağım. Gəlin birinci sualımıza baxaq yoldaşlar. Birinci sualımıza deyir ki, 5 ardıcıl tək ədədin cəmi 205-dir. Ortadakı ədədin rəqəmlərinin cəmini tapın. Deməli, 5 ardıcıl tək ədəd. Ardıcıl tək ədədlər 2 çağırdır. Ona görə də 205-i asan və qısa yolun deyirəm. Bölürəm neçəyə ədədlərin sayına? 5-ə, 25-ə, 4 dəfə, 5-5-ə, 1 dəfə. Bax, bu, yeni bir ədəd oxu çəkirəm. Bu, ortadakı ədəddir. Bundan əvvəl 39-dur, bundan əvvəl 37-dir, sonra 43-dür, sonra isə 45-dir. Sualımızda nə deyirik? Ortadakı ədədir, rəqəmlərinin cəmini tapın. Ortadakı ədədim 41-dir. Deməli, 4 üstə gəl, 1 bərabər 5. Cavabım olacaq 5. Deməli, C variantı. İndi, axı, bu məsələmizin adı tənliq qurmaqla məsələ həllidir. Gəlin, o yola da baxaq, uzun yol, yəni öyrənmək üçün. Bax, bizə deyir ki, 5 ardıcıl tək ədədin cəmi. Bax, birinci ədəd, ikinci, üçüncü, dördüncü, bir də beşinci ədəd. Bizə deyir ki, ardıcıl tək ədədlərdir. Birinə məsəl üçün, indi sən birinci, o birisi olacaq, en üstə gəlir ki, çünki axı 2-2 artır tək ədədlərdə 1, 3, 5, 7 və s. Bu olacaq en üstə gəl 2, üstə gəl 2, yəni en üstə gəl 4. Bu olacaq en üstə gəl 6, bu olacaq en üstə gəl 8. Və bu cəm neçədir? Bu cəm deyir ki, 205-dir. Onda neyini eləm? 205-dən bax bu artıq ədədləri çıxacam. 4-lə 6, 18-lə 2, 10, 20-li çıxıram. Qalır burada neçə? 185. Və 185-i bölürəm. Ədəd, bax, enlərin sayına 1, 2, 3, 4, 5 ya da ədədlərin sayına 5-ə. 18, 5-ə. Bizə dəfə düşür. 3 dəfə 5-in 15, orada qaldı 3, 35 də 5-ə 7 dəfə. Deməli, birinci ədədim 37-dir. Bax, en bərabər 37-dir. Bizdə ortadakı soruşurdu, ortadakı üçüncüdür. Bax, bu ədəddir. Deməli, 37-nin üstə 4 gəldi. Neçəyə eləyəcək? 40-dir. Yenə də gördüyünüz kimi 5, 41 aldı. İndi keçək ikinci tapşırığımıza. 5 ardıcıl cüt ədədin cəmi 530-dur. Ortadakı ədədin rəqəmlərin cəmini tapın. Eynidir, tənliklə yazmayacağım. Asan yolun, qısa yolun yazıram. Baxın, neçə dəqiqə vaxtınız gedəcək. 30 saniyə, 50 saniyə ya da 1 dəqiqə. 530-u bölürük neçəyə? 5-ə. Çünki 5 dənə ədəddir. 5-5-ə 1 dəfə, 3-5-ə 0, 35-ə 6. Bu 106 ortadakı ədəddir. Bizə deyir, bunun rəqəmlərin cəmini tap, 1 üstə gəl, 0 üstə gəl, 6. Deməli, cavabımız olur 7, D variantı. İndi keçirək üçüncü suala. Deyir ki, 2 ədədin cəmi 112, fərqləri 12-dir. Bax, üçüncü sualı yazıram. 2 ədədin cəmi 112, fərqi 16-dır. Böyük ədədin rəqəmləri hasilini tapın. Yoldaşlar, qısa yolunu sizə göstərirəm. 112-ni üstünə gəlirəm, cəmin üstünə gəlirəm, fərqini bölürəm 2-yə. Bu, bizə böyük ədədi verir, bərabərdir. 2 ilə 6, 8. 1 ilə 1, 2, bu da 1. 128 böl 2, bu deyilir 64. Deməli, böyük ədədimiz 64-dür. Kiçik ədədimizi deysəkdir, 112-dən çıxardıq 16-nı, bölərdik 2-yə. Bu da bizim kiçik ədədi tapardıq. Amma bizə böyük dediyinə görə böyük ədədi tapdıq. Sonra nə deyil? Böyük ədədən rəqəmlərin hasilini tapın. Yəni 6 vur 4 bərabər 24. Düzdür, məsələmiz tənliq qurmaqla həll etməkdir. İstəyirsiniz, onu da göstərim sizə. Deməli, cavabımızı qeyd edək, burada 24-dür. Baxın, iki ədəddən söhbət gedir. Birinci ədəd, ikinci ədəd. Biri A-dırsa, cəmi 112 olduğuna görə ikincisi 112 çıx A-dır. Və bizə nə deyir? Fərqləri 12-dir. Deməli, birindən, məsəl üçün A böyükdürsə, bundan 112 çıxanı çıxanda 16 qalmalıdır. A çıxılsın, 112 çıx A, bərabərdir 16. A çıxılsın, mötərizənin qabağında çıx varsa, içərdəkilərin işarəsi tərsinə dəyişir. 112
Üste gel A beraber 16. Buradan A bu da A. Oldu 2 A beraberdi. 16 ile 112'ni toplayacağız. Eləyəcək 128. Və yenə də A bərabərdir. 128 bölü 2 alacaq 14. Bunu da pozdur. Yəni həll edərik. Keçək 4-cü. 3 nəfər birlikdə Kamaza 1032 daşıyırdı. Baxın, 3 nəfər. 4. 4-cü məsələ. Bax, 1-ci adam, 2-ci adam, 3-cü adam. Cəmi 1032 daş yığıblar Kamaza. 1032. Bizə deyir ki, 1-ci fəhlə ən kiçik iki rəqəmli ədədin 15 misli qədər. Bax, ən kiçik iki rəqəmli ədədimiz 10-dur. 15 misli də 10 vuraq, 15 elədi 150. 2-ci fəhlə deyir, 1-ci fəhlənin yığdığının 3 qatı qədər. Yəni, 150 vur 3. Bu da elədi 450. Onda üçüncüyə nə qalacaqdır? Bax, bunları toplayacağım. 150-dən 450. 1032-dən də 450-ni çıxacaq. 2, 13-dən 5, 8, 9-dan 4, 5. Neçə qalır? 582. Mən biraz tələskənəm. Ola bilər ki, düz hesablamadım. Baxaq, 450-ni ne çıxırıq ki? Aha, 600-ü çıxırıq. 150-dən 450. Çünki birinci yığdığı daş 150, ikinci 450. Çıxırıq 600-ü. Burada da qalır 432. Deməli, cavabımız olur D variantı. İndi keçirik 5 nömrəliyə. Məsəl üçün, 5-ci məsələ Talıbovda olan məsələlərə əsasən yazmışam, mövzuya uyğun. Burada nə deyirəm? Kitab dəftərdən 8 dəfə bahadır. Bax, yazıram kitab, bir də yazıram dəftər. Deyir, kitab dəftərdən 8 dəfə bahadır. Məsələn, bu 3 manatdırsa, bu 8 vur 3-dür. Bu 2 manatdırsa, bu 8 vur 2-dir. Amma mən heç birinin qiymətini bilmirəm. Ona görə bilirəm, bura x-dir. Bu isə 8 vur 2-dir. Bu birinci şərtim. Kitab dəftərdən 8 dəfə və ya 14 manat bahadır. Deməli, 8x-i həm də yaza bilərəm, x üstə gəl 14 kimi. Bax, indi yazıram, 8x çıx, x bərabər 14, 7x bərabər 14, x bərabər 14 böl 7, yəni 2. Deməli, mən nəyin qiymətini tapdım? Dəftərin qiyməti 2 manatdır. Kitabın qiyməti isə 8 vuraq 2, 16 manatdır. İndi qaydıram sualımı, məndən nə soruşur? Deyir, 3 kitab və 1 dəftər neçəyədir? 3 kitabım 3 vuraq 16, 1 dəftərim 2 vur 1. O deyir, 50 manat. Doğru cavabım olur, D variantı. İndi keçirəm 6 nömrəliyə. Ata var burada, deyir ata, anadan 1 yaş, qızından isə 26 yaş böyükdür. Ata, ana, bu da qız. Baxın yoldaşlar, ata anadan 1 yaş böyükdür. Ananın yaşını bilirəm, yox. Ananın yaşını deyirəm, en olsun. Onda atanın yaşı nə olacaq? En işte, gəl bir. Bunu qeyd elədim. Qızından isə 26 yaş böyükdür. Kim? Ata. Ata qızından 26 yaş böyükdürsə, atanın yaşından 26 çıxacaq. En üstə gəl bir, çıx 26. Bunu da sadələşdirirəm. Bu üstə gəldi, bu çıxdı. Olur, en çıx 21. Və üçünün yaşları cəmi neçədir? 138. Düz baxırım, hə, 138. İndi tənliyimi qururam. Baxın, bir dənə, ya da altına xət çəkib toplayacağım. En, en, en. Oldu 3-in. Üstə gələk. 1-lə 1, 2. Çıxılsın 26. Bərabərdir 138. Əslində, burada sadələşdirmişdim. Heç ondan istifadə eləmədim. Aha. İndi baxıram, 3-in bərabərdir. 2-dən 26 çıxdım. 2-dən əslində 26 çıxa bilmirəm. 26-dən 2 çıxıram, qabağına mənfi 24 yazıram. Mənfi 24-də sağa keçəndə olur üstə gəl. 138 üstə gələk 24. O da neçə eləyir hesablayım qarşısından yazım. 8-lə 4, 12. 2 yazıram, 1 yadda. 2-lə 3, 5, 1-də yadda 6. Bu da 1. Oldu 162. En bərabərdir 162 bölək 3. 16 üçə 5 dəfə, 12 üçə 4 dəfə. En oldu 54. Enlə kimin yaşını işarə eləmişəm? Ananın. Deməli, ananın 54 yaşı var. Atanın 55 yaşı var. Bəs qızın neçə yaşı var? Bax, en neçə oldu? 55. Deməli, qızın yaşı, yox, 54. 54 üstə gəl, 1 çıx 26-dır. Yəni, 55 çıx 26. Bu da eləyir 29. Və
Deməli, qızın 29 yaşı var. Doğru cavabımız burada olur D variantı. İndi keçirəm 7 nömrəliyə. Burada nə yazmışam? Səhər və şəlalənin yaşları cəmi 26-dır. Bax, yazıram səhər. Bura yazıram şəlalə. Yaşlarının cəmi 26-dır. Bunun yaşı A-dır, bunun yaşı B-dir. Birinci tənliyim olacaq A üstəgə B bərabər 26. Ya da ki, yoldaşlar, bax, elə bunun yerinə nə yazardım? 26 minus B də yaza bilərdim də. Birinin yaşı A-dırsa, o birisinin yaşı 26 çıx B-dir. Amma mən iki dəyişən kimi yazdım. İndi ikinci şərt oxuyuram. Şəlalə 5 il sonra doğulsaydı. 5 il sonra doğulsaydı, onda yaşı az olardı. Məsəl üçün, tutaq ki, 2000-ci ildə doğulmuş bir şəxs, 5 il sonra da olsa 2005-də doğulacaq və yaşı azalardı. Deməli, olacaq A minus 5, şəlalə 5 il sonra doğulsaydı. Birinci şəlaləni demir. Səhər 3 il əvvəl, birinci səhəri deyir, səhər 3 il əvvəl doğulsaydı. 3 il əvvəl doğulsaydı, yaşı çox olardı. Elə bir 2000-də doğulub, indi 1997-də doğulanda yaşı artacaqdı. A üstə gəl 3 olacaqdı. Şəhərdə 5 il sonra doğulsaydı, B minus 5 olardı. Deyir ki, bundan sonra, həmən bu şərtlərdən sonra, səhərin yaşı, şəlalənin yaşının 3 misli olardı. Yəni, bunu 3-ə vursaydım, bunlar bərabər olardı. Deməli, A üstə gəl 3 bərabər olardı. Bunu açıram. 3, 5, 15. Bax, belə bir tənliyə aldıq. İndi mən A-nı tapa bilərəm də. A dedim ki, 26 çıx B-dir. Bax, bu A-nın yerinə həmin ifadəni yazıram. 26 çıx B, üstə gəl 3, bərabərdir. 3, B, çıx 15. Baxın, yoldaşlar, 26 ilə 3 toplayana etsilir 29. 29 çıx B, bərabərdir. 3, B, çıx 15. İndi nə edirəm? Bax, bu B-ni keçirirəm bunun yanına. Olur 4, B işarəsini dəyişir. 15-i də keçirirəm 29-un yanına. Olur bərabərdir. 29-dan 15-i toplayaq. 20 ilə 10, 30, 39, üstüdə 5 qoyduq, 44. Deməli, B-ni tapıram. B bərabərdir, görsənir mi? 44 bölək 4, o deyir 11. Deməli, B 11-dir. Şəlalənin 11 yaşı var. Bəs səhərin neçə yaşı var? 26-dan çıxıram 11-i. Qalır 15. Deməli, bunun da 15 yaşı var. Deməli, burada cavabımız, doğru cavabımız olur. 15 və 11. İndi keçirəm 8 nömrəli məsələyə. Deməli, bunlar mənim qardaşlarım, onlarla bağlı məsələ qurmuşam. Viqar və Rahimin yaşlarının cəmi 96-dır. Bax, yazıram Viqar, bir də yazıram Rahim. Yaşlarının cəmi 96-dırsa, Viqarın en yaşı varsa, Rahimin 96 çıx en yaşı var. İndi deyir, Viqar 4-də sonra. Rahim isə 4 il əvvəl doğulsaydı. 4 il sonra doğulsaydı, bunun yaşı nə qədər olacaqdı? N minus 4 olardı. Rahim isə 4 il əvvəl doğulsaydı, 96 minus 4 plus 4 olardı. Minus N. 96 minus N bu ilə ifadədir, yaşıdır. Üstə 4 gəldim. 4 il əvvəl doğulsaydı. Və bundan sonra... Bundan sonra onların yaşı bərabər olardı. Bərabər əvvəlcə bunu sadələşdirəm. 96-da ədəddir 4-də. Topladım elə də 100 minus 4. Və mənə deyir ki, M minus 4 bərabərdir 100 minus 4. Buradakı N necə oldu? 100 minus N, üzr istəyirəm. Bu N-di. Bu da N-di. Nə edirəm indi? N-ləri keçirəm bir tərəfə. Olur, N üstə gəl, N bərabərdir. 100 üstə gəl, 4. Buradan alalım 2N bərabər 104. Və N bərabər 104-ü böləm 2, 52. N-lə kimin yaşını işarələmişdim Viqarın. Deməli, Viqarın neçə yaşı var? 52. Onda Rahimin neçə yaşı olacaq? 96-dan çıxıram 52-ni. 6-dan 2, 4, 9-dan 5, 4, 44. Deməli, birinin 52, birinin isə 44 yaşı var. Bizdən nə soruşur? Deyir, Viqarın yaşını göstərən ədədən rəqəmlərin hasilini tapın. 52, hasil 5 vur 2, 10. Deməli, cavabımız olur B variantı. İndi keçirəm 9 nömrəliyə.
9 nömrəli də nə deyir? Palto plaşdan 3 dəfə. Yazıram 9 nömrəli. Yazıram palto. Bir də yazıram plaş. Asan məsələdir yoldaşlar. Palto plaşdan 3 dəfə. Plaşın qiyməti A-dırsa, paltonun qiyməti A-vur 3-dür. Yaxud və ya 42 manat bahadır. Yəni A-vur 3 bərabərdir A üstəcə 42. Deməli, bax, A-nı keçirirəm bura. Olur 2A, yəni 3 bunun əmsalı 1-dir də. 3A-dan 1A-nı çıxanda qalır 2A, bərabər 42. Və A bərabərdir 42 böl 2. Bu deyilir 21. Deməli, A ilə nəyi işarə etmişdik? Plaşın qiymətini. Plaş 21-dir, palto isə 63-dür. İndi gedirəm suala. Mənə nə deyir? Deyir ki, ikisinin qiymətinin cəmini tapın. Deməli, 21-dən 63-ü topluyuram. Eləyir 84. Doğru cavabımız olur burada. D variantı. İndi keçdim 10-cu suala. Deməli, biri digərinin 7 misli olan 2 ədədin cəmi ola bilər. Yoldaşlar, bu çox asan məsələdir. Baxın, 2 ədədim var. Birinci ədəd, ikinci ədəd. Biri digərinin 7 mislidir. Məsəl üçün, biri 1 hissədirsə, o birisi 7 hissədir. Biri x-dirsə, o birisi 7 vur x-dir. Söhbət bunların cəmindən gedir, düzdür mü? Cəmi deyir, ola bilər. Cəmi neçə olacaqdır, baxın. Ya 8 hissədir, ya da ki 8 x-dir. Deməli, bunların cəmində 8 vuruğu var. 8 vur x deməkdir bu. Deməli, o ədəd elə bir ədəddir ki, 8-ə bölünən ədəd olmalıdır. Mən də baxıram cavab variantlarına. 362 8-ə bölünmür. 364 8-ə bölünmür. Amma 368 8-ə bölünür. Baxın, 36 8-ə 4 dəfə 8-in 32 burada qaldı. 4, 48 8-ə 6 dəfə. Deməli, doğru cavabım olur burada 368. Bax, yoldaşlar, bir şey fikir veririk. Biri digərinin 7 mislidir. Deməli, bunların cavabı 8-ə bölünən ədəd olmalıdır. Biri digərinin 9 mislidir. Deməli, cavabı cəmi soruşursa 10-a bölünən ədəd olmalıdır. Keçdik 11-ə. Biri digərinin 11 misli olan 2 ədədin fərqi ola bilməz. Baxın, burada fərqdən söhbət gedir. Biri, birincisi 11 hissədir. İkincisi isə 1 hissədir. Fərqi neçə hissə olacaq? 11 hissə, bu da 1 hissə. Olacaq 10 hissə. Yaxud təlliklə deyək, birincisi x-dirsə, o birisi 11x-dir. Bundan çox uydur. Fərqi neçə olacaq? 11x-dən x-i çıxacaq, 12x. İndi bizə nə deyir? Deyək ki, ola bilməz. Fərqi ola bilməz. Mən bilirəm ki, 12x varsa burada 10 vur x deməkdir. Burada 10 vuruğu var. Deməli, bu elə ədəd olmalıdır ki, ona bölünsün. Ona bölünmədə sonu sıfırdan bitəndir. 1230 bölünür, 2430 bölünür, 1080 bölünür. Deməli, burada cavabımız olur 1212. Çünki bu ola bilməz. 1212 ona bölünən ədəd deyil. Cavab olur B variantı. Keçirəm 12-yə. Biri digərinin 6 misli olan 2 ədədin cəmi ola bilməz. Biri digərinin 6 misli olan 2 ədədin cəmi ola bilməz. Biri digərinin 6 mislidir. Biri x-dir, o birisi 6 vur x-dir. Cəmi isə neçə olacaq? 7x. Deməli, ola bilməz deyirsə, bu ədədlər 7-yə bölünən ədəd olmalıdır. Hansı ki 7-yə bölünmür, biz onu seçəcəyik. İndi baxıram 511-ə. Böləm 7-yə. 7 dəfə 7-dən 49, 2, 21, 7-yə bölünürüz. Deməli, 511 ola bilər. Biz ola bilməyəni seçəcəyik. 497-ni böləm 7-yə. Bu da bölünür. Ola bilər. 584-ü böləm 7-yə. 8 dəfə 7-dən 56, burada qal 24, 7-yə bölünmür. Deməli, doğru cavabımız olur 584. C variantı. İndi keçək 13 növrələ məsələmizə. Biri digərinin 15 misli olan 2 ədədin cəmi ola bilər. Bilirsiniz ki, mövzu sınaqlı yoldaşlar. Ona görə də eyni tipdə tapşırıqlar sarmışam. Biri digərinin 15 misli olan 2 ədədin cəmi ola bilər. Yəni, biri 1 hissədir, o birisi 15 hissədir. Cəminə söhbət gedir. Toplayıram, elə də 16 hissə. Deməli, ədədin cəmi ola bilər. Hansı ədədi seçməliyəm?
16'ya bölünen ədədi. İndi baxıram 273 16'ya bölünür mü? Böləm 16'ya. 1 dəfə 16, 1, 1. 112. Bu da neçə dəfə düşər? 112'nin 16'ya böləndə. 7 dəfə götürsəm 7 dəfə 70, 7 dəfə 6, 42. Aha, 7 dəfə 6, 42 yazıq bir yadda. 112, bu bölündü. Bizə nə deyirik? Deyir, cəmi ola bilər. Deməli, 272 ola bilər. Burada doğru cavabımız olur A variantı. İndi keçirik 14 nömrəli məsələyə. Burada nə demişəm? 987-dən məhsul ədədin 7 mislini çıxsaq 119 alınır. 987 çıx. Məhsul ədəd bilmirəm neçədir. İndi 7 misli vur 7-dir. Cavabında neçə alınıb? 119. Bərabər də 119. Məhsulun nəyin yerində durub? Azalan, çıxılan fərq. Çıxılanı tapmaq üçün nə edirəm? Azalandan fərqi çıxıram. Deməli 7 vur in bərabərdir 987 çıx 119. 7 vur n bərabərdir. Çıxıram. 7-dən 9 çıxmaq olur. 17-dən 9 çıxdım 8. 7-dən 1 6, 9-dan 1 8. Çıxdım mı? Bir də yoxlayım. 7-dən 9 çıxmaq olmur. 17-dən 9 çıxdım, qaldı 8. Buradan birini götürmüşdüm. 7, 7-dən 1 6, 9-dan 1 8. Aha. N bərabərdir 868-i bölürəm 7-yə. N bərabərdir 8 7-yə 1 dəfə, 16 7-yə 2 dəfə, qalın qaldı 2, 28 7-yə 4 dəfə. Deməli n neçədir? 124-dür. Məndən nə soruşur? Deyir ki, məhsul ədədin rəqəmlərinin hasilini tapın. Məhsul ədədim 124-dür. Deməli 1 vur, 2 vur, 4. Rəqəmlərin hasili olur 8. Cavabımız olur C variantı. İndi keçirəm 15 nömrəli məsələyə. Baxın, usta hər saatda şagirdindən 5 detal çox hazırlayır. Yazıram usta, bir də yazıram şagird. Şagird neçə detal hazırlayır bilmirəm, A sayda. Usta bundan nə qədər çox hazırlayır? 5 dənə. Deməli, A üstə gəl, 5 sayda hazırlayır. İndi deyir, usta 3 saat. Aba, ustanın hazırladığını vururam 3-ə. Şagird isə 6 saat. Şagirdin hazırladığını vururam 6-ya. İşləyərək birlikdə 87 detal hazırladılar. Əvvəlcə bunu sadələşdirirəm. Vurmanın paylama qanununa görə 3 vura, üstə gələk arada 3 vur 5, 15. Və deyir ki, bunlar cəmi neçə detal hazırladılar? 87. Deməli, bax, bununla bunu toplayacağım. Yazıram. 3A, üstə gələ 15, üstə gələk 6A, bərabərdir 87. 3A bu da 6A elədir, 9A bərabərdir. 87-dən çıxıram 15-i. Üstə gəlir, sağ keçdi, çıxma oldu. 9A bərabərdir. 7-dən 5, 2, 8-dən 1, 7. Deməli, A bərabərdir 72 bölüm 9-a, 8. Deməli, şagird bir sahada neçə detal hazırlayır? 8 detal. Usta bir sahada neçə detal hazırlayır? 8-in üstə 5 gəlir, 15 detal. Bir görə bizdən nə soruşur? Baxıram, bu müddət ərzində şagird neçə detal hazırladı? Şagird 6 saat işləyib. Hər saatda 8 detal, 8 vuraq 6, yəni 48 detal hazırlayıb. Cavabımız olur B variantı. Keçirəm 16-ya. 16. Deməli, nənənin toyuq, qaz və qoyunların sayı 35-dir. Toyuq var, qaz var. Bir də nə vardı? Qoyun. Qoyun. Bunların saylarının cəmi neçədir? 16, yəni? Yox, yox. 16 mən ayrısını oxudum. 17-dən oxudum. 16. Aşağıya çəkin bunu biraz. Fermerin qoyunları ilə quzularının sayı 19-dur. Deməli, qoyun var. Quzu var. Bir də baxıram. Keçi var idi mən. Məsələnin qurunda keçi qurmuşam. Aha, buna A deyirəm, buna B deyirəm, buna C deyirəm. Sonra heç görəsiniz ki, heç bunları yazmağa ehtiyac yoxdur. Asan yolun görəsiniz özünüz. Amma öyrənmək üçün bu yoldan istifadə edirik. Bizə nə deyir? Quzularla
Qoyunla quzunu sayır. Qoyun A'dır, quzu B'dir. Demek A üstüne B beraberdir. Neçə? 19. Sonra ne deyir? Deyir, qoyunla keçini sayır. Qoyun A keçici. Demek A üstüne C beraberdir. Qoyunla keçini sayır 24. Aha. Sonra ne deyir? Quzuyla keçini sayır. Quzu B keçici. Demek B üstüne C beraberdir. Neçədir? 15. Baxın yoldaşlar, altına xətt çəkirəm, üstə gəlimi qoyuram, tərəf-tərəfə toplayıram. A var. A var. Eyni dəyişəndir. Deməli 2 vur A. Yəni qoyunların sayının 2 misli. Üstə gələk. B B. Quzuların sayının 2 misli. Üstə gəl keçilərin sayının 2 misli. Bunları toplayıram. 4 ilə 5 9, 9 ilə 9 18. 8 yazaq bir yadda. 1 ile 2, 3, bu da 4, bir de ya da 5. Oldu 58. Ama hərəsinin 2 misli 58'dir. Bak, 2'nin ötərcə xaricini çıxarda bilərəm. Ya da ki, baxın, 58'i yazıram. 2 vurulsun. 58 2'ye bölünürse düşür. 25, o da 4. 29. 2 vur 29 kimi. Bak, 2 burada da var, burada da var, burada da var, burada da var. Vuruq kimidir, getdi. Deməli, A üstə G, B üstə G, C bərabərdir 29. Yəni, bu fermerin qoyununun, quzusunun, keçisinin cəm sayı 29'dur. Mənə nə deyir? Deyir ki, quzuların sayını tap. Quzunu nə ilə işarə eləmişəm? B ilə. Deməli, mən B-ni çıxartdım. Bu toplamanın nə qanunu, hansı xasiyyəsi var? Qruplaşdırma, məsəl, ya da yer dəyişmədə A yazıram, üstə G, C yazıram, üstə G, B yazıram. Yenə də 29 oldu mu? Niyə belə yazdım? A qoyundur. C də keçidir. Bax, A üstə G, C-nin yerinə mən 24 yazaram. Olan 24 üstə gəl, B bərabər 29. Baxın, onda B neçədir? 29-dan 4 çıxıram, 5. Deməli, quzuların sayı neçəymiş? 5. Doğru cavabımız olur burada A variantı. İndi keçək 17'ye, bayağı səhv yazmışdım 17. 16'ını görüb 17 yazmışdım. Yazdım 17. Deməli, nənənin toyuq, qaz və qoyunlarının sayı 35'dir. Toyuq, qaz və qoyun. Sayı 35'dir. Bunu bildim. İndi görüb şərtləri nə deyirəm. Qazların sayı qoyunların sayından 2 dəfə çoxdur. Qazlar qoyunlardan 2 dəfə çoxdur. Qoyuna x desəm, qaz olacaq 2 vura x. Ya da buna bir hissə desəm, bu olacaq 2 hissə. Sonra toyuqların sayından 2 dəfə azdır. Deməli, qazları qoyunlarla müqayisə edək. Qazlar qoyunlardan 2 dəfə çoxdur, toyuqlardan 2 dəfə azdır. Onda toyuqlar qazlardan 2 dəfə çox olacaq. Yəni 2 vur x vur 2. Bu da eləyəcək 4 x. Və bu cəm 35-dir. Bax 4 x 2 x bu da 1 x. Neçə elədi? 7 vuraq x bərabər 35 və x bərabər 35-i 5-ə bölürük 7. Deməli qoyunlar 7 dənədir. İndi görək bizdən hansı sualı vermişəm? Qoyunların sayını tapın. Deməli cavabımız olur elə 5. İndi keçirik 18-ə. 18. Bir kilo armud, bir kilo almadan 30 qəpik bahadır. Yazıram armud. Bir de yazıram alma. Almanın kilogramı endisə, armudun kilosu en plus 30'dur. Sonra, ata 3 kilo armud aldı. En üstə gəl 30 olsun 3. Bunu bildim. Sonra, 8 kilo da alma alıb. Eni də vururam 8-ə. Və bunlara cəmi verib 22 manat 90 qəpik. Bunu sadələşdirirəm. 3-ü vurdum yenə 3 en. Üstə gələk. 3-ü vurdum 30-a 90. İndi bunu toplayacağım. Bu 8 en, bu da 3 en. Elə də neçə en? 11 en. Üstə gəl 90. Bərabərdir. Bu 90 qəpik nədir? Ona görə 22 manat 90 qəpiyi də çevirirəm. Qəpik eləyir 2290 qəpik. İndi 11 en bərabərdir. 2290 qəpikdən çıxıram 90 qəpik. Qalır 2200 qəpik. Və en bərabərdir. 2200 qəpiyi bölürəm 11-ə. Bu da düşür 22-11-ə. 2 dəfə yanına 2 sıvır. 200 qəpik. 200 qəpimizdə nə deməkdir? 2 manat. Deməli, alma 2 manatdır.
Bəs armud neçədir? 2 manatın bura yazsaq 2 manat 30 qəpik. Deməli doğru cavabımız olur burada B variantı. İndi keçirəm 19 nömrəliyə. Deməli, iki ədədin cəmi 528-dir. Aha. Birinci ədədin sonu sıfırdır. Sıfırı pozsa ikinci ədədə alınar. Böyük ədədin rəqəmləri cəmini tapın. Bak, birinci ədəd bilmirəm də neçədir? A, B, C-dir. Yoldaşlar, bunu üstüne belə qoyuruq. Niyə? Əgər bu təkcə A, B, C yazılsa, əslində bu vuruq kimi oxunar. Amma belə qoyanda bu üç rəqəmli ədəd deməkdir. Deməli, birinci ədədim oldu A, B, C. Ama bize ne deyir? Deyir ki, birincinin sonundaki sıfırdır. Demek ki, bu aslında C değil, sıfırdır. Eğer sıfırı pozsam, burada da sıfır yazmışam, elə bilin ki, bak sıfır. Sıfırı pozsam deyir, ikinci de alır, pozdum. Onda ikinci de ne olacak? AB. Onda AB, bunun üstüne gəlirəm AB'ni. Alt alta yazanda bu daha yaxşı görsənir. Qarşı qarşı yazanda çaşdırıcı olur. Ve bu cəmi neçədir deyir? 528. 528. Şimdi baxıram. Ha. Sıfırın üstüne neyse gelsem 8 eliye. Demek 8 gelsem. Demek buradan tapıram ki B beraberdi 8. B'nin yerine 8 yazdım. Şimdi bakın B'ni buradan pozuram. Elə buradan da pozuram. Yerine 8 yazacağım. 8 bu da 8. Yine fikir verin. 8'in üstüne neyse gelsem 2 eliye bilmez. Düzdür mü? Demek bir ya da gelirdi. 8'in üstüne neyse gelsem 12 eliye. Demek 8'in üstü 4 gelsem 12 eliyer. Demek bu 4'tü. A beraber oldu 4'e. 8'in üstü 4 geldim 12'yi. Bir de yadda. Bu A 4'ü daxil. 4 düştü aşağı bir yadda bu doğru 5. Demek benim ədədim neçə? 480 değil. Bir de 48'dir. İndi yoxlasam əgər 8, 8'in 4 12. Bu da 528. Benden ne soruşur? Bir bu ədədlerin, yox, böyük ədədin rəqəmlərinin cəmini tapın. Demek 4 üstüne 8 üstüne 0, öyle de 12. Cevabımız olur A variantı. İndi keçirəm sonuncu məsələmizə 20'ye. İrminciye baxırıq. İki ədədin cəmi 4312'dir. A, B, C, D. Ədədin biri 4 rəqəmlidir. Deyir, birinci ədədin sonu sıfırdır. Yaxşı, bu ədədin sonuna sıfır yazıram. Sonra deyir sıfırı pozsam, küçük o birisi de alınır. Bak bunu pozuram, onda üç rəqəmli ədəd qalır. Burada A, B, C. Yenə də alt alta yazanda daha yaxşı görsənir. Burada yazdım A, B, C. Üstə gəldim və cavabım neçə olub? 4312. 4312. İndi baxıram. C-nin üstə neçə gəlmişəm ki? Sıfırın üstə neçə gəlmişəm 2 eləyib. Deməli C bərabərdir 2-yə. C-nin yerinə burada 2 yazıram. Rəngli markerim olsa daha yaxşı olardı, amma yox. Burada yazdım 2. İndi 2'nin üstüne neyse gelsen 1 eləyir. Heç neyse. Çünkü 1 2'den kiçikdir. Deməli burada 2 rəqəmlə də alınıb. 1 yox 11 eləyibdir. Onda 11'den 2 çıxıram. B neçə olur? 9. Deməli yazıram B bərabərdir 9. Çünkü 2'nin üstüne 9 gələndə eləyir 11. Bura yazdım 9. İndi burada yazıram 9. İndi 9'un üstüne neyse gelmişim ki 3 eləyibdir. 9'un üstüne... Ama bakın, burada bir yazdım, bir de yada getdi. 9'un yox, 10'un üstüne neyse gelmişim ki, 3 eliyibdi. Demeli, 3. Çünkü 9 bu, 1 bu. Burada yazıram 3. Demeli, A da beraberdi 3'e. Ve salam 3, bir de yada oldu 4. İndi yoxlayıram. Ədədim neçə oldu? 3, 9, 2, 0, 392. Kiçiyim oldu 392. İndi yoxlayıram 2. Bir yazaq bir yada. 12 bir de yadda 13. 3 yazaq bir yadda bu da 4. Oldu mu 413? 4312 oldu. Məndən nə soruşur? Kiçik ədədin rəqəmlərinin hasilini tapın. Kiçik ədədin budur. 3 vuraq, 9 vuraq, 2. O da neçə eləyir? 3 dəfə 9'un 27, 27'in də 2'ye vuranda eləyir 54. Deməli doğru cavabım olur burada. Hansı oldu? B variantı. Və salam yoldaşlar. Deməli, testimizin izahı elə bundan ibarət idi. Bəli, cavaba da baxdım, tamı tamına hamısını düzgün həll eləmişik, diqqətsizlik olmayıbdır.